Paytaxtda qadının zorla maşına mindirilərək qaçırılması ilə bağlı yayılan görüntülərə Daxili İşlər Nazirliyi münasibət bildirib. Məlumat verilib ki, kadrlarda görünən şəxslər bir ailənin üzvləridir. Xanımı boşanma fikrindən daşındırmaq üçün rəsmi nigahda olduğu ər, xanımın atası və qaynanası onu məcbur edərək rayona aparmağa çalışıblar. Xanım hazırda polis orqanındadır, təhlükəsizliyi təmin edilib, qadına qarşı zorakılıq edən şəxs saxlanılıb. Araşdırmalarsa davam etdirilir. Yeah.